Herkese salamlar, benim adım Arzu ve kanalıma hoş geldiniz. Bugünkü videoda analoglardan danışacağız. Yeni, bahalı, lüks, kosmetik, münasib, kıymetli olan alternatifleri sizinle paylaşacağım. Eğer siz de maraqlıdırsa, o zaman sizinle tanımayın. Mən ümumiyyətlə özü münasib, kıymetli ve işe yarayan məhsul tapdığım zaman hədsiz dərəcədə çox şad oluram ve bu məhsulları sizinle de paylaşmak istəyirəm ki, sizin de işinizə yarasın. Ve ümumiyyətlə düşünürəm ki, hal-hazırdakı münasib, kıymetli olan markalar, brendler daha yaxşı məhsulları bırakmağa başlamışlar ve öz keyfiyyətlərinə görə heç də bahalı lüks brendlerden, bahalı lüks analoglarını heç də geri qalmırlar. İndi isə gəlin uzatmadan ilk məhsulumuza başlayaq. İlk məhsulumuz bizim Maybelline Sky High tuşu olacaqdır. Bu tuş barəsində yəqin ki çoxlarınız artıq eşitmişsiniz. Bunun qiymətləri də çox bahalı deyildir. Bakıda səhv etmirəmsə 19 manat civarında satırlar. Amma mən daha da ucuz variantını tapmışam sizlər üçün. Bu Faberlic'dan bir tuşu olacaqdır. Extreme LED and Volume Mascara adlanır bu məhsul. Bu məhsulun isə qiyməti səhv etmirəmsə 9 ya 10 manat idi. Yəni də siz yenə də 9-10 manat civarında qənaət etmiş olacaqsınız ki, bu sizin cibinizə xeyir edəcəkdir. Bunların aralarında bəzi fərqlər vardır. İkinci gelin qablaşdırmalarından danışaq. Hər ikisi də uzunsov belə tübiklərdən gələn tuşlarımızdır. Hər iki tuşu da mən çox sevirəm. Çox severek istifadə edirəm. Bunların aralarında bəzi nüanslar vardır, fərqlər vardır. Onları deyici şotkaları, fırçaları dəhşətli dərəcədə bir-birlərindən çox bənzəyir. Amma məsələ burasındadır ki, Sky High tuşunu yəqin ki, eşitmişsiniz ki, hədsiz dərəcədə qip-qidi, hədsiz dərəcədə çox yumuşaq bir tuşdur və buna görə də bəzən elə ola bilər ki, bunu idarə etməsi sizin əlinizdə olmasın. Ona görə dedik ki, tuşumuz, yəni Faberlic'dan olan tuşumuz daha sərt olmasına baxmayaraq, bunu idarə etməsi daimə sizinlə olacaqdır. Və bunların arasında bu fərqləri də qeyd etdikdən sonra indi gəlin onların kipriklərli görünüşü barəsində də bir iki gəlməsini deyim. Fisiotiki Sky High görünüşü daha çox drama yaranmışcasında sizdə görünəcəkdir. Amma digər tuşumuzu, yəni Faberlic'dan olan münasib qiymətli alternativimizdən olan tuşumuzu istifadə etdiyiniz zaman da yenə də sizin gözlərinizə drama yaradacaqdır. Amma bununki qədər də çox wow effekt yaranmayacaqdır. Bu daha çox gündəliyə uyğun tuş olacaqdır. Əslində bu da hər ikisi də gündəliyə uyğun tuşdur. Amma bir neçə qat tətbiq etdiyiniz zaman bu daha yaxşı drama yaradacaq. Nəinki bu. Amma yenə də ucuz qiymətli və biraz daha sərt fırçası idarə etməsi sizdə olan bir fırça tarzısı Faberlic'a baxan qənaət etmiş olacaqsınız. Belə hər iki variantı da mən sevirəm, sevərək istifadə edirəm. İndi baxın, sizə uyğun olan variantı seçin. Gəlin keçək növbəti məhsulumuza. Bu məhsulumuz isə Burjo portfoliyasında artıq illərdir ki olan bir məhsuldur. Bu Pudre de Riz adlanan yava pudrasıdır bu Burjo'nun. Bu kultivar vasitəsidir. 1800-ci ildən etibarəndir ki bu pudra buraxılır və ilk əvvələr bunun qablaşdırması kartonla qablaşdırmadaydı. İndi isə plastikdən hazırlanmışdır. Çox sevdiyim mən pudradır. Bunun çox gözəl bir ətri vardır. İndi soruşacaqsınız ki bu pudra hansı bəs bahalı məhsulun analoqdur? Bu pudra Guerlain markasının mütəxəssislərinin analoqudur. Mən anamla birlikdə yaşadığım dövrlərdə bizim hər ikimizin də birlikdə istifadə etdiyimiz Guerlain mütəxəssisləri var idi. Mən çox sevərək onu istifadə edirdim. Çox gözəl, çox zərif qoxusu vardır o məhsulunda. Fialka qoxusu gəlir ondan, amma inan mənə Burjo'nun qoxusu da heç də ondan geri qalmır. Ən əsasısı bunların bənzərlikləri onların üzdəki olan duruşlarıdır əlbəttə ki. Guerlain markasının mütəxəssisləri bilirsiniz ki, şariklərdir. Şariklər formasında gəlir və onun iri qablaşdırması vardır. Onu istifadə etmək biraz çətindir. Onu daimi şəkildə ev şəraitində gərək istifadə edəsiniz. Və şariklərin hər birində rəngi özünə məxsus rəngdədir. Bəziləri yaşıl rəngdədir, bəziləri mavi, bənövşəyə tonlardadır. Və əgər siz kistic belə fırça ilə həmin o Guerlain mütəxəssislərinə toxunduğunuz zaman bir hissəsində məsələn fazla rəng olduğu zaman üzünüzdə məsələn ləkələr qoya bilərdiniz. Məsələn yaşıl rəng, məsələn bənövşəyi ləkə və daha tünd ləkə, daha açıq ləkə. Yəni idarə etmə sizdə olmurdu. Düzdür, o çox sehrli bir məhsuldur. Onun gözəl qoxusu vardır, falan vardır. Amma mənə elə gəlir ki, Guerlain mütəxəssislərin qiymətinə görə çox fazla abartılan bir məhsuldur və məncə qadınlar üçün belə deyək, bir növ oyuncaq kimi onlar istehsal olunurlar. Amma bu məhsul məncə ondan 1000 qat daha rahatdır istifadəsi. İlk əvvəl ondan danışaq ki, qablaşdırması çox rahatdır və artıq məhsul özü toz şəklindədir deyə çox rahat şəkildə istifadə edirsiniz. Bunun içərisində işıqa əks etdirən hissəciklər vardır və üzünüz daimi şəkildə belə parlaq, sağlamcasına görünəcəkdir. Ona görə də çox sevirəm. Bunun xəfif
çehre imzalı rengi vardır, ama narahat olmanın üstü demek olar ki prozraçlı, şeffaf kalacaktır. Çok seviyorum, çok severek istifadə edirəm. Eğer Gergin markası sizinle de çok bahalı görünürsə, çünkü onun kıymeti 150 manatlar sərf etmirəmsə, o zaman mütləq bu məhsula bakın. Bu məhsulun ise kıymeti 25 manat civarlarındadır. Yani görürsünüz neçə dəfə ondan daha münasibdir. Ve mən bunu sözün açığı Gergin meteoritlerinden daha çok seviyorum ve size de məsləhət görürüm. Geldik çatdıq növbəti vasitəmizə. Bu Poeza markasının highlighter olacaqdır. Wonder Glow Highlighter adlanır. Mən çox sevirəm bunu, çox sevərək istifadə edirəm. Hal-hazırda yanaqlarımda da bunu görə bilərsiniz ki, bundan istifadə etmişəm. Və ümumiyyətlə mənim ən sevdiyim bir highlighterım, əgər seçəsi olsam, bu məhz Poeza'nın Wonder Glow Highlighter olacaqdır. Bu məhsul hansı məhsula bəs analıqlar deyə sorsanız, bu Anastasia Beverly Hills'ın daha öncələrdən istehsal etdiyi Amrezia birebir analıqdır. Əgər siz nə zamansa o çıxdığı dövrlərdə onu qaçırmısınızsa və eBay'da onu ikinci əl olaraq satanlar da vardır ki, fantastik qiymətlədir, mənə inanın ki, 100 dolar civarında da satırlar. Normalde ise səhv etmirəmsə 40-50 dolar civarındadır Anastasia Beverly Hills'ın highlighterları. İnanın mənə, bu məhsulunda min qat daha yaxşı olacaqdır sizler için, en azından büdcəniz açısından. 30 manat civarındadır bunun qiyməti, amma dəhşətli dərəcədə burada çox məhsul vardır. 7,5 gram məhsul vardır bunun içərisində. Bunu sonsuza dək istifadə edə bilərsiniz. Hətta inanın mənə, nəvələrinizə belə qalacaqdır istifadəsi. O qədər gözəl məhsuldur. Bunun içərisində hissəciklər yoxdur. Bu, dərinizə, necə deyim sizə, sanki daxildən parlayırmışçasına görünəcəkdir bunu dərinizə tətbiq etdiyiniz zaman. Hal-hazırda yanaqlarında da bu vardır. Siz özünüz də bunu dəyərləndirə bilərsiniz. Vlajını yaş sanki parıltı bəxş edəcəkdir. Dəriniz çox sağlam görüntüyə malik olacaqdır. Ən əsasisi, iri hissəciklər yoxdur deyə həqiqətən də bahalı görünəcəkdir dərinizdə. Mən bunu sizə bütün ürək rahatlığıyla tövsiyə edirəm. Bunu rənginə danışası olsa da şampanski rəngdədir deyə bir çoxlarınıza uyğun olacaqdır. Əgər imkanınız varsa buna baxın. Bəli, bu da çox da uyğun büdcəli sayılmır, əslində 30 manatdır. Amma yenə də Amrezia ilə Anastasia Beverly Hills'ın digər highlighterlə müqayisə etdiyimiz zaman yetəri qədər də uyğun oldu, qiymətinin uyğun olduğunu düşünürəm. Gəldik çatdıq növbəti bir münasib qiymətli analoqımıza. Bu Golden Rose markasının Nude Look Baked pudrası olacaqdır, kirşan olacaqdır. Bu kirşanın bir neçə nüansları var. İlk öncə onlardan gəlin başlayaq danışmaq. İlk nüansımız ondan ibarətdir ki, bu kirşanın rəngi sadəcə olaraq bir rəngdədir. Yəni sadəcə olaraq bir rəngdə buraxılır bu və bu da ən açıq rəng deyildir mənə inanın. Yəni əgər siz Belsinger'ın rənginiz vardırsa, hədsiz dərəcədə ağ, şəffaf dar dərəcəsində ağ rəngli dəriniz vardırsa, bu sizə qətiyyən uyğun olmayacaqdır. Daha sizə bronzer kimi də görünə bilər. Əgər mənim kimi və məndən daha tünd dəriniz vardırsa, o zaman sizə uyğun olacaq. Lakin mən bunu da yenə göz altlarında istifadə edə bilmirəm, çünki tonalik kremimin və yaxud da konsilerimin rəngini dəyişir. Ona görə də üzümün periferiya bölgələrində istifadə edirəm. Amma məhsul o qədər gözəldir, o qədər belə deyim, ipəksi teksturası vardır ki, mən bunu dəhşət çox sevirəm. Bunu Laura Mercier'in Baked Powder'ına və Hourglass'ın Baked Powder'ına çox bənzədirlər. Məndə Hourglass'ın Rümanası və Highlighter var. Onların teksturaları ilə müqayisə etdiyim zaman sizə deyə bilərəm ki, teksturaları oxşamır. Amma bu o demək deyil ki, bu məhsulumuz pisdir. Bu daha çox quru teksturadadır, amma yenə də üzdə ipeksi kimi görünəcəkdir. Hal-hazırda da periferiya bölgələrində bundan istifadə etmişəm. Çox sevirəm, çox sevərək istifadə edirəm. Kaş ki, bu məhsulun bir neçə daha açıq rəngi və yaxud da daha da tünd rəngləri olardı. Yəni, iri spektrli rəng seçiminə malik olardı ki, bütün hər kəs bundan faydalana bilərdi. Ümumiyyətlə, mən belə düşünürəm ki, Golden Rose markasının məhsulları hədsiz dərəcədə keyfiyyətləri artmışdır və bu da onlardan biridir. Əgər bu rəng sizə uyğun olacaqdırsa buna baxın. İnanın mənə, bahalı markalardan heç də geri qalmır. Bunun da qiyməti səhv etmirəmsə 20 manat civarlarındadır. Amma mənə inanın ki, nə Hourglass'ın, nə Laura Mercier'dan, istər Chanel'in, istər Dior'un heç də keyfiyyət olaraq geri qalmır. Əsas odur ki, rəngə sizə uyğun gəlsin. Gəldik, çatdıq növbəti bizim analoqımıza, alternativimizə. Bu, Golden Rose markasının bir dodaq boyası olacaqdır. Bu, mat seriyadan olan, daha doğrusu Velvet mat seriyasından olan 27 nömrəsidir. Bunu yəqin ki, siz daha öncə də başqa bloggerlərdə işitmişsiniz, amma bilməyənləriniz varsa, yenə də sizlər üçün təkrar etmək istəyirəm. Bu dodaq boyası MAC markasının Kinda Sexy və biraz da Velvetary adlı olan dodaq boyalarına hədsiz dərəcəli, birə-bir oxşayan, bənzər dodaq boyasıdır. Amma mən sizi bir sir olaraq
olaraq deyim ki, mən Mac markasının dodaq boyalarının qətiyyən istifadə edə bilmirəm. Çünki onların spesifik ətri vardır və məni çox-çox narahat edir. Ona görə də istifadə edə bilmirəm onları. Dodaq qələmlərini çox sevirəm, amma təəssüf ki, dodaq boyalarını qətiyyən istifadə edə bilmirəm. Ona görə də əgər siz də mənim kimi iylərə, qoxulara qarşı həssasdırsa, o zaman sizin üçün gözəl bir seçim olacaqdır bu. Bu brunetkaları ümumiyyətlə xüsusilə yaraşacaqdır. Çünki əziz dərəcədə, yəni sizə uyğun olan bir rəngi vardır. Mən belə düşünürəm. Mən özümə də dəhşətli dərəcədə çox yaraşdırıram bu rəngi. Çox gözəl bir şaftalı atomlu tünd nude rəngdir deyə bilərəm. Birə-bir MAC markasının dodaq boyalarının birə-bir eynidir. Amma qiymət olaraq fərqləndirdiyimiz zaman görürsünüz ki, nə dərəcədə münasib qiymətdə Golden Rose. MAC markasının dodaq boyaları 60 manat civarlarındadır, səhvləmirəmsə. Amma hal-hazırda ki, kursdan qiymətini ola bilsin ki, yanılmış ola bilərəm. Amma bir neçə manat qiymətdə Golden Rose əldə edə bilərsiniz. İnanın mənə, keyfiyyət olaraq mən şəxsən Golden Rose-un ki, daha çox bəyənirəm. Çünki MAC markasının qoxularını qətiyyən dözümlüyü yoxdur. Mütləq bu dodaq boyalarına baxın siz də. Gəldik çatdıq növbəti analoqumuza. Bu Charlotte Tilbury-nin çox məşhur olan Pillow Talk dodaq boyasından bir analoqumuz olacaqdır, L'Oreal markasından. Charlotte Tilbury-nin yəqin ki qiymətini bilirsiniz, 70-80 manat civarlarındadır səhvləmirəmsə bu dodaq boyalarının qiyməti. L'Oreal markasının dodaq boyası isə 20-25 manat olacaqdır bunun qiyməti. Mən çox sevirəm Pillow Talk-u, çox sevirik, dəhşət çox sevirik istifadə edirəm. Bu daha çox şaftalı, atomlu bir rəngi vardır. Bir az rənglərində bir az cüzi olaraq fərqlər vardır, amma inanın mənim L'Oreal-inkinin rənginin daha çox bəyənirəm, nəinki Pillow Talk-un ki. Hərçənd Pillow Talk-u da daha çox sevərək istifadə edirəm. Hal-hazırda dodağımda gördüyünüz rəngdə məhz L'Oreal-dan istifadə etmişəm bu günləri. Rənglərində, tonlarında sırf fərq vardır. Pillow Talk daha çox şaftalıya çalan bir rəngdir, digəri isə daha çox çəhrayıya çalan bir rəngdir. Hər ikisi də dodaqlarda çox gözəl görünür. İnanın mənə, qoxularına qədər dəhşət çox bənzəyirlər bir-birlərinə. Normalda L'Oreal-ın dodaq boyalarının qoxularını heç sevmirəm, amma bu qablaşdırma donanımlarının isə çox zərif vanilla qoxusu vardır. Hətta Charlotte Tilbury-nin qoxusuna o qədər çox bənzəyir ki, mənə elə gəlir ki, bunlar eyni zavodda istehsal olunur, o dərəcədə, yəni çox bənzəyirlər. Teksturalarda dəhşət çox bənzəyir. Hər ikisinin də mat teksturalarıdır, amma qətiyyən dodaqları qurutmurlar, çox komfortlu hiss olunurlar dodaqlarda. Hər ikisinin də bu keyfiyyətə aid edirəm. İnanın mənə, Charlotte Tilbury burada satılmır, amma çox təəssüflər olsun ki, L'Oreal burada satılmasına baxmayaraq, sırf bu liniyası burada yoxdur. Əgər siz ehtiyacınız var, xaricdən sifariş edəcəksinizsə, bahalı olmasını istəmirsiniz, o zaman mütləq bu məhsula baxın. Mən şəxsən dəhşət çox sevirək istifadə edirəm. Və bitirməyimə də o qədər az qalmışdır ki, bitən kimi mütləq şəkildə təkrar sifariş edəcəm. Bunu bahalı olaraq hesab edirsinizsə, mütləq bu məhsula baxın. İnanın mənə, keyfiyyət olaraq heç də Charlotte Tilbury-dən geri qalmır. Gəldik çatdıq növbəti analoqumuza. Bu, Faberlic markasının üçlü olan bir paletkasıdır. Məndəki rəngi çəhrayı olan rəngidir. Nömrəsini sizə də şəkildə infobox bölməsində qeyd edəcəyəm, narahat olmayın. Bu məhsulu mən hədsiz dərəcədə çox bəyənmişəm və buradakı məhsulların analoqlarını indi sizə tək-tək izah etmək istəyirəm. İlk öncə gəlin ortadakı olan Rümənamızdan başlayaq. Bu, birə-bir olaraq Hourglass markasının Mood Exposure adlı olan rəngi ilə birə-bir olaraq eynidir deyə bilərəm. Yəni üzdə, əgər siz gözlə görünən dərəcədə fərq görürsünüzsə də, dərinizi üzünüzə tətbiq etdikdən sonra inanın mənə, heç kəs onları ayırd edə bilməyəcəkdir. Hal-hazırda mən yanaqlarımda məhz bu paletkanı, bu rənginin istifadə etmişəm yanaqlarımda. İnanın mənə, bir yanağınızda bunu, digərinə isə bunu tətbiq etdiyiniz zaman heç kəs deyə bilməz ki, bunlar fərqli bir məhsuldur. O dərəcədə yanaqlarda eyni cür qalırlar. Teksturalar da çox bənzəyir. Əgər siz də Hourglass markasının Mood Exposure-ını çoxdan arzu edirsinizsə, inanın mənə, bunu zakaz verməyə ehtiyac yoxdur. Bu məndə miniatür nasıldır? Miniatürünün qiyməti səhv edilməsə 40 manat idi. Böyüyünün məhsulunun da bilmirəm, yəqin ki, 80 manat vardır qiyməti. Daha yaxşı məhsul vardır. Həmçinin bu məhsulu aldığınız zaman 3 dənə məhsul daha da əldə etmiş olacaqsınız. Növbəti olaraq isə bu highlighter da yenə birə-bir olaraq Hourglass markasının highlighteri ilə birə-bir eynidir. Bu məndəki olan rəngi Incandescent Strobe Light adlanır. Baxın. Onsuz kameradan da görürəm ki, praktiki eyni görünürlər bunlar, amma dəriyə tətbiq etdiyiniz zaman da yenə birə-bir eyni olacaqdır. Hər ikisinin də çəhrayı alt tonu vardır və dəridə çox gözəl görünürlər, amma əgər kosmosdan görünən highlighter axtarırsınızsa, bu qətiyyən həmin highlighter variantı deyildir. Və son olaraq da bu məhsulun sizin demək istəyirəm ki, hansı məhsula analoqdır. Bu, məndə hal-hazırda əlimdə yoxdur. Smashbox markasının üçlü paletkası vardır. Həmin paletkada olan ən soyuq alt tonda sculptorla birə-bir eyni rəngdir. Hal-hazırda yanaqlarının alt bölgəsi
gezisinde de bundan istifadə etmişim. Çox gözəl, yəni çox dəhşətli dərəcədə soyuq atlımlı bir rəngdir. Mən birazdan sizə başqa məhsul da göstərəcəm. O da soyuqdur, amma bu bunun qədər soyuq deyildir. Birazdan göstərəcəyəm məhsul. Çox gözəl skulptor rəngidir. Həqiqətən də bozuntul rəngli bir skulptor rəngidir. Belə bir skulptor axtarırsınızsa, mütləq bu məhsula baxın. Ümumiyyətlə bu məhsulu dəhşət çox bəyəndim, yəni Fabric'dan olan bu məhsulu. Daha öncədən məndə şaftalı atlı olan variantı var idi, orada bronzer var idi. Amma bunu daha çox bəyəndim, daha universal görünür mənim gözümə. Çox-çox sevərək istifadə edirəm, hər kəsə tövsiyə edirəm. 15 manatı zəhv etmirəm siz qiyməti və 3 ədəd məhsul əldə edəcəksiniz, məncə çox sərf edir. Gəldik çatdıq növbəti skulptorumuza. Bu, Velour Design markasının skulptoru olacaqdır. Məndəki nömrəsi Truffle adlanırdı. Səhv etmirəmsə, dəqiq şəkildə aşağıda yazacaq. Bu məhsul da bayaq da dediyim kimi bu məhsulu göstərmək istəyirdim sizə. Bu məhsul da skulptordur, amma bunu Faberlic'inki ilə müqayisə etdiyim zaman Faberlic'inki daha soyuq atlonludur. Daha bozuntul rənglidir. Bunun içərisində isə всё-таки birazcıq isti atlonluq vardır. Bu məhsulun hansı məhsulla analoq olduğunu düşünürəm. Bunu Mark Jacobs Jacobs'un duosu ilə analıq olduğunu düşünürəm. Nömrəsini sizə deyəcəm indi. Tak, bunun nömrəsi 40 nömrəsidir. Bu rəngə praktiki eynidir. Hal-hazırda kamerada da görürəm ki, demək olar ki, eyni görünürlər. İnanın mənim yanaqlarda da həqiqətən də eyni görünürlər. Görə bilərsiniz ki, mən Mark Jacobs'u nə qədər dərəcədə çox sevirəm. Hətta bunun ortasında dəlik vardır. Bu məhsulda digərindən heç də geri qalmır. Bu məhsulu əgər əldə edə bilmirsə, başqa hansı məhsulu analıq olduğunu düşünürəm. Bu Dolce & Gabbana markasından Rimana seriyasının, ənlik seriyasının tən rəngi ilə yenə də ona da çox bənzəyir. Baxın, əgər imkanınız vardırsa bu məhsulu sifariş edin. Bu məhsulun təəssüflər olsun ki, Azərbaycanda təqdim olunmamışdır. Bu məhsul Belarus bir brendidir. Velour Design adlanır. Çox yaxşı bir məhsuldur. Bunu da çox sevərək istifadə edirəm. Yəni, digərlərlə müqayisədə çox-çox münasib qiymətlədir. Qiyməti səhv edin, 15 manat civarındadır. Və son olaraq bir konsiller sizə göstərmək istəyirəm. Bu konsiller Max Factor Radiant Lift adlanır. Əslində, Max Factor markası bilindik, çox da münasib qiymətlə hesab olunmur. Bu, daha çox orta segmentə aid olan bir markadır. Amma buna baxmayaraq, yenə birazdan sadalayacağım markalarla müqayisə etdiyim zaman bunun qiymətdə həqiqətən münasib olaraq qalır. Bu məhsul çox, necə deyim sizlərə, çox nazik teksturası vardır. Bunun örtücülüyü çox zəifdir, çox azdır. Amma əgər qırışlarınız vardırsa, mimik qırışlarınız vardırsa, bu sizin işinizə yarayacaqdır. Gözaltı bölgənizə də problemlidirsə, qurulmağını şikayət edirsə, bu məhsul çox yaxşı məhsuldur. Bu məhsulu Estée Lauder'ın BB Under Eye adlı olan bir konsillerinə analıq olaraq sizə göstərmək istəyirəm. Bir də bir analıq deyildirlər. Şəhət ki, aralarında bəzi nüanslar, bəzi fərqlər vardır. Amma bu da pis məhsul deyildir. Buna da baxmanızı tövsiyə edirəm. Məndəki rəngi 01 Fair adlanır. Çox yaxşı məhsuldur həqiqətən də. Çox bənzəyirlər BB Under Eye-la Estée Lauder'ınki ilə Max Factor. Qiymətlərinin arasındakı əlbəttə ki, fərq vardır xeyli dərəcədə. Bunun qiyməti 25 manat civarında olmalıdır, səhv etmirəmsə, digərinin isə qiyməti çox bahadır, 60 manat civarındadır. Yəni, yenə onu almaq istəyirsinizsə, mən yenə də sizə tövsiyə edərdim ki, bu məhsulla başlayın. Bunun içərisindəki məhsul daha çoxdur, digəri bir ay, iki ay ərzində çox tez bir zamanda bitəcəkdir. Bu isə uzun müddət sizə işinizə yarayacaqdır. Mən onu almağı düşünürdüm təkrar. Estée Lauder'ın BB-sini də dəhşətli dərəcədə çox sevirəm. Mən gözaltlarını qurutmur, çox gözəl görünür. Amma almaqdan vazgeçdim, çünki bu məhsul birə-bir demək olar ki, həmin işləri yerinə yetirirdi. Ona görə də sizinlə də bunu bölüşmək istədim. Və bu qədər. Ümid edirəm ki, sizə faydalı və maraqlı oldu. Burada qətiyyən sponsorlu olan heç bir şey göstərməmişəm sizlərə. Ümumiyyətlə kanalımda indiyə kimi çəkdiyim videoların arasında heç birində sponsorlu əməkdaşlıq olan heç bir video yoxdur. Və hamısının burada göstərdiklərimdə hamısını öz cibimlə əldə etdiyim məhsullardır. Ona görə də maksimum dərəcədə sizə obyektiv fikirlərimi yeritməyə çalışıram. Ümid edirəm ki, sizə maraqlı olur. Ümid edirəm sizə faydalı olur. Əgər bəyəndisə, like etməyi unutmayın. Kanalıma abunə olsanız da mən çox-çox çox rahat olaram. Gələn videolarda görüşənə dək həmişə gözəllikdə qalın. Sağ olun.